Salam əziz dostum, bu videoda 2 addım daha atacağıq WordPress səhifəmizi əmələ gətirmədəki işimizdə. Bir tövsiyə olunan pluginləri istəyəcəyik, bir də sample page siləcəyik. İlk öncə görəcəyimiz iş nədir? Təbii ki, lokalhostdakı Apache serverini və MySQL database'i başlatmaqdır. Neyse gedirik browseri açıb lokalhostda açırıq. Bizi dashboard'a attı. Bizim səhifəmizdə idi WordPress yazmışıq, değil mi? Bəli, səhifəmiz bu şəkildə görünür. Bunun admin hissəsini seçmək üçün VP admin yazıb enter'e sıxırıq. Admin. Bəli, burada dashboardda ilk çıxan this team recommends the following plugins: Elementor, Ocean Extra and PP Forms. Bu tema aşağıdakı pluginləri recommend edir, tövsiyə edir. Burada begin installing plugins var. Başla, pluginləri işləməyə başla. Buna klikləyirik. Pluginlərin üçünü də seçib Actions'dan install deyib apply deyirik. The installation and activation process is starting. Yükleme və aktiv etmə prosesi başlayır. This process may take a while on some hosts, so please be patient. Bu proses bəzi hostlarda bir müddət zamanınızı ala bilər. Bu səbəbdən ötürü səbirli olun deyir. WordPress-dən qaynaqlanan bəzi xətalar çıxa bilər burada sizdə. Onlara çox da fikir verməyin. Axırda installed yazısı görsəniz o kifayətdir. Məsələn, plugin installed successfully. İkinci plugin installed olubdur. Üçüncüyə baxaq. Bu cümləni gördünüzsə, all installations and activations have been completed. Tamamlanıbdırsa, tamam, problem yoxdur. All plugins installed and activated successfully. Müvəffəqiyyətlə yükləndi və aktivə olundu, yəni aktiv olundu. İkinci görəcəyimiz iş isə sample page'in silinməsi idi. Burada page hissəsinə gəlirik. All pages. Normalde biz burada localhost WordPress'te bir sample page'imiz var. Örnek sayfamız var, öyle değil mi? Bu şekilde olan. Bunun ümumiyyətlə silirik sample page'i. Back actions. Move to trash. Apply. No page found.